Başa düşdünüz məni? Bəli. Neyse, o da 2, bu da 2. Deməli, buna da 2x deyə bilərəm. Onun üçün sizin dediyiniz kimi olacaq. AK-ya da düşəcək 9x. 3x sonra qaldığını öyrək yoldaşın dediyi kimi. Burada 6x-dir. Sonra deyir AC-də 18-dir. Yəni bu 6x-a düşən yer 18-dir. X3. BD-də 18-dir. Bəli, əl üstü x-i buradan 3 tapırıq. Deyir CB-ni tap. Baxıram. 3x, 2x, 5x. X da 3 idi. 15. Bir 33. dənə də burada 18 var. 33. Bu sual kimə aid?